İki şeyi səsləndirəcəm. Biri sevgiyə aid, biri də ayrılığa. Bilirsiniz, sevgi olan cəmiyyətdən mütləq ayrılıq olmalıdır. Dünya gözləmirsə, sizə bana dönür. Səni birinci kəz gördüyüm gün. Əllərim titrədi, qəlbim döyüldü. Şeirimlə saçını bördüyüm gün. Talih insafdır, ömür yarıdır. Sevənlər dünyanın ilk baharıdır. Bütün gözəl qızlar sanki qarşı. Sənə ürəyimi verdiyim gün. Özümü öymürəm, amma ki tacam. Mənim nəfəsimsən, sənə möhtacam. Əsrlər keçsə də unutmayacam, eşqimi yoluna sərdiyim gün. Qanadı qırılmış huri mələksən, dağlar da əriyər dərdini çəksən. Bir gün yana-yana yad edəcəksən, səni sevə-sevə öldüyüm gün. Səni sən gedəni incitdir deyə, səni səndən də çox sevirdi deyə, gecikdiyin yoluyla getdim qatardan geriyə xatirələr var. Çox gəzdim, amma ki tapmadım çarə. Baharlı bağlılığı xəlana verdi. Hər dəfə yeni bir şans elə bugünkü göstərikdirdi. Ayrılıq göz yaşı gözümü tökdü. Ayrılıq göz yaşı gözümü tökdü. Əzab qədəhinə süzülmüşməyəm. Ümidini kəsmə, Allah böyükdür. Bəlkə bir gün səni əfv edəcəyəm. Həsrətlə yaşamaq daha azdır. Düşmək nitrətindən yad tənəsindən. Ayrılıq ölümün başlanğıcıdır. Bunu bilə-bilə ayrıldım səndən. Bağışlayanmayıb itirdim səni. Bu itki mənim üçün olmadı asan. Bağışlaya bilsən, bağışla məni. Məni bağışla ki, mən olmayacam.